Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalan şəhərində yerləşir, Kristal yaşayış kompleksində, icra hakimiyyətinin yanında. Bir otaqlı mənzillə sizi tanış edəcəyik. Keçək, mənzili sizə təqdim edeyim. Blokudur. Güzel, təmiz bir bloku var. 2 ədəd geniş lifti var. Hal-hazırda mənzildəyik. Deməli, mənzilin yerləşdiyi yeri bayaq dedim, icra hakimiyyətinə yaxın bu sürət qatarı bu kompleksin yanından keçir. Sanitar qovşağıdır. İki otağa düzəlmə bir mənzildir. Burada belə bir yataq otağı var. Bir otaqdan iki otağa düzəlibdir. Müştərilərimizin çoxu bu zonadan, yəni bu icra hakimiyyətinin yanından istəyirdi. Burada kombisidir. Qiyməti 57 min manata satışa çıxıbdır. Burada isə zal studiya yığılıbdır. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Bugünə bu qədər. Sağ olun.